Salam, hoş gördük hər birinizə. Hörmətli müəllimlər, isti istimig imtahanından, yəni 14-cü ildən imtahanından çıxan suallar, sizin göndərdiyiniz suallarda ola bilər hansısa hərfi səhifə ola bilər. Onlara diqqət yetirməmişəm. Olduğu kimi, yəni izahını verəcəm. Necə göndərmişsizə elə. Əsas odur ki, sualı ola bilər variantlar hansısa orada yanlışlıq, yəni ki, yadda qalmasın ardıcıllıq. Əsas odur ki, sualın məzmununu bilək, sual nədən ibarətdir, onun üzərində işləyək. Bir də yeri gəlmişkən imtahanda 18-19 bal toplayan Gülay xanım, Sevinc xanım və başqalarına müdavimlərindən təbrik edirəm və bir daha uğurlar arzu edirəm. Baxaq suala. Skinner iş üsulu Gardnerə görə hansı intellekt növünə aid olan şagirdə durdur. Əvvəlcə gəlin Sinkvein iş üsulunu xatırlayaq. Sinkvein işi sonunda deyirdik ki, beşlik demək idi. Hər hansı bir mətni keçirdik, yəni dərsin əvvəlində deyil, həmişə sonunda keçirilir. Mətnin mövzunu keçirik. Mövzunun sonunda uşaqlara deyirdik ki, bu mövzunu qısa sözlərlə ifadə edin. Yəni e, beşlik demək idi söz yazırdıq, birləşmə yazırdıq, cümlə yazırdıq və sonda da bir sözlə ifadə. Görürsünüz, söz oyunu. Hamsında sözlər var. Yəni ki, burada şagirdin söz bazası geniş olmalıdır ki, O mətni bir neçə sözlə ümumiləşdirsin. Söz bazası, söz oyunu varsa söhbət nədən gedəcək? Təbii ki, verbal linguistikadan gedəcək. Yəni verbal linguistikə olan bir xüsusiyyətlərdir. Sinki bu səhv etmirəmsə, keçənlər 2021 imtahanında da müdavimlərim göndərmişdi. Səhv etmirəmsə bir-bir eyni sualdır. Çünki sual mənə çox tanış gəldi. Keçən ildə bu sual qarşıma çıxmışdı. Növbətin sual Müəllim sinifə daxil olaraq şagirdlərə acılayır. Siz heç nə bilmirsiniz, mənim dediklərimi etmirsiniz, sizdən adam olmayacaq. Noru sözlər, daha doğrusu, çobud sözlər. Bax, hamsında şagirdi nə edir? Şagir şəxsiyyətini alçaldır, çobud rəftar edir şagirdlərlə. Hansı etik davranışı pozursiz sizcə? Müəllimdə bir naziklik, bir nəzakətlik görürsüzmü? Xeyr. Müəllimdə bir şagirdlərə qarşı mədəni bir ifadə görürsüzmü? Xeyr. Deməli hansı pozulub? Mədəni davranış pozulub. Nə mehribancılıq görürsüzmü? Xeyr. Yəni biz demişik ki, etik davranış qaydalarından mədəni e, davranışda adı üzərində də davranış, həm hərəkətlərində, həm sözlərində sən nəzakətli olmalısan, kobud sözlərdən yol verməməlsən, istifadə etməməlisən. Əgər etsən mədəni davranışı pozacaqsan. Ona görə də hansı variant olur? D variantı. Mədəni davranır. Müəllim şagirdlərə içməli su problemini aradan qaldırmaq üçün təkliflər planını hazırlamağı tapşırdı. Burada üçlüyü müəyyən edəcək. Baxın, hər bir plan hazırlamağı tapşırır. Burada bəzən baxın, metakognitiv ə e, götürürlər. Nəyə görə? Plan var, müəllim, plan hazırlayır, layihə hazırlayır. Xeyr. Metakognitivdə mən özüm üçün öz strategiyamı, öz planımı hazırlayıram. Amma ümumilikdə hər hansı bir e, deyək ki, məsəl üçün e, havanın çirklənməsi, suyun çirklənməsi, yolda itfaqçıları aradan qaldırmaq üçün plan hazırlayın, layihə hazırlayın. Burada bir alqoritm var. Bu planı həyata keçirmək üçün, layihəni həyata keçirmək üçün bir alqoritm var, bir ardıcıllıq var. Ona görə prosedural bilik götürürük. Yaratmaq amma öz yerindədir. Plan, layihə harda görsə biz bunu yaradıcılıq götürəcək. Çünki plan layihədir. Burada şagirdlərin yaradıcı təfəkkürü işə düşməlidir o planı hazırlayıb, planı tərtib etmək üçün. Ona görə hansı oldu? A variant. Prosedural, yaratmaq, yaradıcı təfəkkür. Növbəti sual. Şagird başqalarını dinləyir. Amma axırda öz bildiyini edir. Burda ola bilər ki, mən bu variantlara baxdım. Ola bilər indi müdavim ya variantlarda bir səhfliyə yol verir, ya dəqiq yadında saxlamayıb. Əsas budur ki, yəni burda nə soruşur bizdən? İntelektin bax cümlədə birinci fikir verin. İntelektin növünü və şəxsiyyətin hansı tipinə aid? Deməli, birinci biz müəyyən etməliyik ki, intellekt növü hansıdır. Birinci cümləyə baxırıq. Şaqit başqalarını dinləyir. Dilləmə Hansı sər işdəydi? Ünsiyyət sər işləsi. Ünsiyyət sər işləsi şagirdə hara gətirib çıxarır? Əməkdaşlığa gətirib çıxarır. Əməkdaşlıq hara gətirib çıxarır? Şəxslər arası münasibətlərə gətirib çıxarır. Yəni burdan e, intellekt növü olaraq şəxslər arasıdır. Bunu götürürük. Yəni ki, ünsiyyət qurur, dinləyir, e, müzakirəyə qoşulur və s. Yəni ki, burada ünsiyyət sər işləsi varsa, deməli əməkdaşlıq var. Şəxslər arasını götürürük. İndi ikinci cümləyə baxaq. Axırda öz bildiyini deyir. Yəni ki, bax bu ə, şəxsiyyət tiplərindən introvert idi. Intro içə, özünə qapanır. Mən nə deyirəmsə odur. Yəni heç kimin sözünü ə, belə deyək də ardınca getmir. Dinləyir elə, amma sonunda həmişə öz fikrini deyir. Yəni gedir imtahanda iştirak edir, gəlirdir çə imtahan çətindir və yaxud da ki asandır və yaxud kimlərsə deyir ki imtahan çə onlara dilinəmir. Deyir əşi mən özüm gedim iştirak edim, özüm bir nəticəyə gələcəm də. Ona görə də introvertlər deyir ki həmişə subyektivizm introvertdə var. Subyektiv fikrinə istinad edir. Bu introvert bax ikinci cümlə 100% introvertdir. Burda digərlərinə baxın. Məsələn fərq daxili verir fərq daxili axır deyir ki başqalarını dinləyir. Yəni dinləmə ünsiyyət səriştəsidir. Belə deyilmi? Ünsiyyət səriştəsinin keçəndə deyirdi ki şagird məsələn yoldaşlarını dinləmir, yoldaşın sözü kəsir, ünsiyyəti yoxdur. Deməli bu uşaq ünsiyyət qurur da, ünsiyyət qurmalığa üstünlük versə bu şəxslər arası olacaq və introvert götürürük çünki öz bildiyini edir, öz sözündən dönmür. Müəllim şagidlərdən verilmiş misal üçün riyazi əməliyyatlar, riyaziyyat əməliyyatlar, hesablamalar, misallar harda görsək, burada heç bir şərt vermir. Sadəcə deyir ki, misalı həll elə, məsələni həll elə, tapşırığı. Burada həmişə üçlük bir götürür. Üç vacib deyirik də biz buna. Prosedural tətbiq etmək e, məntiqi təfəkkür. Deməli nə olacaq burada? Prosedural tətbiq etmək məntiqi təfəkkür. Hər dəfə bu tip sual olanda bu üçlüyü ayrılmazdır. Heç bir şərt yoxdur. Yalnız sadəcə deyir ki, e, tapşırığı yerinə yetir, əməliyyatı yerinə yetir. Tənlik verir. Məsəl üçün x kvadrat + 5 misal üçün də bərabərdir, nə biləm, 25, 30 vəs-səyə. Bir tənlik verir və deyir ki, bu tənliyi həll et, hesabla. Qeyri-şərtsiz, heç bir şərt qoymur. Burada həmişə bu üçlük olacaq. Prosedural məntiqi və tətbiq etmək. Bunların üçü ayrılmazdır. Növbətə gələn sual budur ki, uyğunluğu müəyyənləndir. İndividualizm, sosial müqavilə ittihayət və cəza Kolberg nəzəriyyəsi. Çox maraqlı, çox sadə, çox gözəl bir nəzəriyyə. Anası uşağa yolda tanımadığı adamla danışmamağı tapşırdığı üçün uşaq yolda kömək ehtiyacı olanlara kömək etmədi. Nəyə üçün etmədi? Çünki qorxur. Baxın, hansı Kolberqin hansı mərhələsi idi? Orda deyirik ki, qaydaları qeyrişərtsiz qəbul edir. Bax, qeyrişərtsiz qaydanı qəbul edib. Nə olacaq bu? İtaət və cəza. Sinif yoldaşı yemək gətirmədiyi üçün uşaq öz yeməyini onunla bölüşdüyünü düşündü ki, nə vaxtsa da mən gətirməyəndə yeməyini mənimlə bölüşəcək. Qarşılıqlı. Mən ona dedim, al gülüm, ver gülüm. Mən ona bu gün edirəm, sabahda ona o mənə etsin. Yəni ancaq özünü düşünür də, öz çıxarlarını düşünür. Çünki mən ona kömək edim ki, sabahda o mənə kömək etsin. Bu nədir? İndividualizm, ekosentrik düşüncə. Nöbətçi müəllim şagirdlərdən birini cəzalandırdı. Bunu görən digər şagird bunun əda ədalətlilik prinsipi. Qanunu qəbul edirəm, amma hər kəs üçün bərabər hüquqlu olmalıdır. Farda deyirdik sosial müqavilədə. Bax bu qədər sadə. Deməli gəlim də burada variantı çıxaraq hansı variant olacaq? İndividualizm 1B-sidir, sosial müqavilə 2C. 1B 2C C variantı. Hə, burada getmişik. Doğru cavab C variantı. Məqbuldur suallar. Hələ ki mənə gələn suallar budur. Yenə də nə suallar olsa yönləndirə bilərsiniz. Çalışacağam vaxt tapdığıca izahını verim. Uğurlar hər birinizə.